İran'ın dini lideri Ayetullah Ali Humeyni, ABŞ Prezidenti Donald Trump'a sert ismarat yollayıp, Big Az'ın verdiği habere göre bu barədə onun rəsmi Khamenei.ir saytı yazıb. Üzündə raket izinə bənzər şillə izi olan Trump'ın şəklinə Xameyninin bu sözləri yazılıb. Cəmi bir şillə, intiqam və bu kimi sözlər tamam başqa mövzudur. Dünən onlara bir şillə vurduq. Mühüm olan budur ki, ABŞ-ın bölgədə dağıdıcı varlığının qarşısı alınmalıdır. Bunun üçün isə belə hərbi əməliyyatlar kifayət etmir.